Xahiş edirəm, çıxın buradan. Sizə bura girmək olmaz. Deyirəm, deyən, əməliyyat olmayacaq. Mən başa düşmürəm, Ayxan. Lan, indi mən sənə baş salacağım. Mən xəstəxanadan zəng vurdular. Dedilər ki, analizin cavablarında kimsə müdaxilə eləyib. Biz yenidən analiz verməliyik. Ola bilsin, sən də körpəmiz də sağlamdır. Uşağa heç nə olmayacaq? Yox, yox, heç nə olmayacaq. Lale, hər şey yaxşı olacaq. Necə hazırlamışam? Necə hazırlamışam? Qəşəng. Çayını iç. Sağ. Sabahınız xeyir olsun. Sabahınız xeyir, sabahınız xeyir. Deyirəm, bəlkə bu günləri çıxaq gedə gəzməyə verəz. Havadır. Yox, yox. Senin bugün mənləndir. Hara belə? Bicən hara belə, hara belə. Şey də, ailənin üzvüdür də, bilməlidir biznesin, biznesin nə ilə məşğuluq, nə ilə məşğul deyirik. Ailə biznesini bilməlidir, avtosalonu bilməlidir, nə var, nə yox, girdi, çıxdı. Uşaq döyürsən ki, sən qızım. Sonra gedərik. Yaxşı. Mən elə bilirdim tək. Mənim üzümə ad boyu verirsən. Zarafat elədim də. Seymur'u ara göndərəcəksin. Hafta sonu göndərəcəm. Başqa nəsə sözüm var, bir şey, hesabat verim. Murad Cəmilə baxırıq. Heç nə olmaz da, Cəmilə baxırdı, bir tənə də baxacaq Seymur'un yüzləndə də başqası deyir ki, var, yanında. Ya külək ya fikir verməyə, boş-boş danışır. Hala gəldi burnunu soxur, hala gəldi burnunu soxur, öyləş, öyləş. Artıq bizim camiyəyə, ailəyə öyləş. Ay gülməli. Gəl şöyle, gəl. Neyse bir xəbər var? Yox. Seymur anı? Gəlməyib anam. Abla, haradasın? Gəl çıx, gəl çıx, gözləyirəm səni. Görüntülərə baxdın? Baxdım, müəllim. Ayxan, Seymur, Pənahdan başqa işim girməyib bura. Demək, Seymur bunu eləməz. Qaldı ki, Pənah... Pənah, sənədləri Pənah qoyub bura. O gəlsə, onu bura bıraxmayın. Oldu. Ha, Xumar, əməliyyat bitdi? Yox. Mən batdım, Cəmilə, mən batdım. Ha, Ayxan gəldi. Girdi içəri, dedi ki, o birisi xəstəxanadan zəng gəlib ki, sənədlərdə problem var, biliblər ki, göstəricilər dəyişib. Xumar, sakitləş bir dəqiqə. Özvə ələ al, səndən kimsə nəsə soruşsa, deyirsən ki, mənim heç nədən xəbərim yoxdur. Eşdirsən məni. İndi onları elə Xumar. Demək ki, cavablar səhvdir. Düşəcəklər mənim üstümə. Əgər məni tutsalar, mən də səni satacağım. Zibildəsən. Seymur'u göndər hafta sonuna.
gəlir işlər hamısı ona öyrədəcək. Cəhənnəmə öyrətsin. Əməliyyat olmayıb. Əməliyyata gedəndə bilər ki, sənədlərin hamısı sağdadır. Biliblər bizi? Yox, hələ ki. Mən getməliyəm. Sən mənə söz vermisən. Sənə nə var? Əgər tutsaq onda ərin biləcək hər şey. Seymur, sənin niyyətin nədir? Eşidərlər. Mənim niyyətim Lalə ilə xoşbəxt olmaq idi ki, sən buna imkan vermədin. Əgər Ayxanın ürəyinə sahib olmaq istəyirsənsə, onda biraz tez ol. Yoxsa onu yaxın vaxtda öldürəcəm. Ya da ki, heç öldürməyə ehtiyac yoxdur. Bir dənə şəkildə verəcəm, özün ürəyə partlayıb öləcək. Xəstəsənsən. Biz səndən o söhbəti həll elədik. Mən sənə 50 min verdim, o söhbət bağlandı. Əslində pula da elə ehtiyacım yoxdur. Belə özüm də Lalə olmasaydı bəkəm, başqa şey istəyərdim səndən. Mənə bax. Amma doğrudan pula ehtiyacım yoxdur. Ehtiyacım olan bir dənə şey Lalədir. Ona da sahib olacam. Güclü xəyallarım var. Amma sən elə bilirsən ki, hər şey belə rahatçılıqla olacaq. Baxa bilsə ki, sən onun qızını istəməmsən. Laləni istəmsən, onun qızından da Laləyə çatmaq üçün istifadə eləmsən. Baxa səni tikə-tikə doğrayacaq, hər tikəvədə bir yer atacaq. Çox böyütmüşsə bu baxana. Analizləri. Onlar bir də təkrar eləyəsiz. Çünki mən nəsə həmin an... Başa düşürəm sizi. Demək belə, ona görə yenidən analiz məhsinə istədim ki, sizin gətirdiyiniz analizlərə biz diqqətlə nəzər yetirdik. Analizlərin cavabında əlavə olunan göstəricilər var ki, hansı ki bizdə o aparat yoxdur. Analizlərin cavabını gətirdiyiniz xəstəxanada isə var. Həkim, bu nə deməkdir? Bu o deməkdir ki, sizin cavablar dəyişdirilib. Oradakı ilə kopya olunubdur. Necə yəni, başa düşmürəm? Bu o deməkdir ki, sizin körpəniz də və siz də ola bilsin ki, sağlamsınız. Bəli. Amma yenə də ehtiyatımızı əldən verməməliyik. Yəni, bir daha testlər etməliyik ki, dəyik nəticə əldə edək biz. Həkim, bu nə qədər çəkər? Çox güman gün sonuna kimi nəticələri əldə edə biləcəyik. Amma onlar bu səfər mən durum üstündə. Mühafizə var. Yox, o dəfə də yadınızdadırsa mühafizə var idi. Necə istəyirsiniz? Məsləhə sizin. İnşallah ki, yoldaşımız da, övladımız da sağlam olar. İnşallah. İnşallah. Çox sağ olun. Siz sağ olun. Sağ ol.
nəsə yaxşı deyiləm mən. Gəl, gəl otur, keç otur. Nə oldu bir dəmirə sənə? Keç otur. Yavaş. Bilmirəm. İnsanı öz canı ilə uşağının canı arasında qoymaq. Bunlar necə adamdılar? Valə, sən fikirləşmə də bunlara. Şəhriyarın adamına deyim, yola salsın sən evə. Olar səndən bir şey xahiş edeyim. Buyur, nə istəyirsən? Nə olar, sözünün üstündə dur. Lale, necə sözünün üstündə durun, hə? Mənə qıymaq istədilər, uşağımıza qıymaq istədilər, evimizə gəlib silahla baskın eləyib səni, anamı öldürmək istədilər. Mən necə sözünün üstündə durum axı? Məcburam, başa düş. Mən qorxuram axı, sənə birdən nəsə olar, Ayxan. Heç nə olmayacaq. Oldum. Gidi. Dayı. Bu arada başımı kaldır da. Valla haradasın? Anan da senden nigara. Ay, öp salam. Bunun ne işi var burada? Ben getirmişim. Sen? Ben. Geldim sana diyeyim ki, ben Bahadur müəllimin kürəkəniyəm. Ki bundan sonra öz işimi özün apar da, ben daha gelmeyeceğim bura. Seymur, dünən məni Ayxanı öldürmək istəyən adamın yanında sənin nə işin var? Mən sənin dayınam. Eşitmədim yaxşı. Nəyim sən? Dayım? Sən deyənə ki, mənə dayılıq eləmişsən ki, indi mənə burada dayı-dayı deyirsən. Hı? Get de o Ayxan. O da sən. Dilindən düşmür Ayxan sözü, adı. Getdi sən bütün o işləri aparsın da, əl altı kimi. Hı? Seymur, aldanma ona. O istəyir ki, bizim axırımıza çıxsın. Ay, axırımıza çıxsın. Şeydir ki, bayırda sənin adamlarınla mənim adamların dibində silah tutub dayanır. Xəbərin yoxdur. Sənə verilmişdilər şansla. Gəlmişdim, bax, gəlmişkən öldürərdim. Bir dəfə verilir ha şans. İkinci kərə verilmir. Başa düşdün. Qaçırdın. O şansı sən qaçırdın. Bunu sənin qızın üçün elədim. Bir uşaq da bundan sonra yetim qalmasın deyə elədim. Kövrətmə sən mən. Allah and olsun. Bacarır da bunu da. Bu kövrətməyi bacarırsan da. Nə bilim, eyvallah. Onda elə çıxır ki, onda elə çıxır ki. Deməli, mən rahat. Ayxanı da, Laləni də, sənin o ex-sevgilin adı neydi, Nigarı da öldürə bilərəm, hə? Belə oyun var, xəbərim yoxdur bu qaydalardan, hə? Əla, əgər elədirsə, qardaş, oyun başlasın. Başlasın, biz də işimizi biləyik də, nə var, nə yoxdur ya. Səni nə parçalayardım amma. Olar Cəmilxan. Gəl, tez gir içəri qapını bağla.
Həsən, Həsən, sən axmaqsan. Mən sənə nə deyirəm, sən nə inirsən? Sənətdə nə səhv buraxmısan ki, cavablar başqa çıxıb? Ayxangir gedirlər indi xəstəxanaya. Biz nə edəcəyik? Necə eləyəcəyik ki, cavablar mən istədiyim kimi olsun? Cəmilə xanım, Rəna xanım dünən məni hədələdi ki... Rəna xanımın dediyinə fikir vermə. Mən onu həll eləmişəm. İndi gedirsən xəstəxanaya. Elə eləyirsən ki, orada cavablar mən istədiyim kimi çıxır. Eşidirsən məni, bir də izah eləməyəcəm. Yaxşı, nə istəyirsiniz indi məndən? Ha, dedim də qulaq asmırsan sən mənə, gedirsən, elə eləyirsən ki, cavablar mən istədiyim kimi olur. Axırıncı dəfə izah elədim sənə. Xanım. Hə? Mən Ayxana pislik eləmək istəmirəm. Başa düşmədim. Yəni demək istəyirəm ki, Ayxan çox yaxşı insandır. Ayxan yaxşı insandır, amma mən pis insanım, hə, Həsən? Mən elə bir söz demədim. Amma elə çıxdım. Həsən, yadıva sal, sənin pis günlərində yanında kim olub? Anan ölüm yatağındaydı. Kim qutardı onu? Mən. Yəni, mən də pis insan deyiləm. Ona görə... Nə deyirəmsə, onu da elə, müzakirəsiz. Yaxşı. Xəbər gözləyirəm səndən. Bir sən çatmırdın elə. Deyəsən, heç nə istədiyiniz kimi getmir. Atam, atamın işi, hər şeyi əldən çıxartmaq istəyirdiniz siz iki ana bala. Amma təəssüf ki, alınmadı və bu sizə çox təsir eləyib. Mənim malda mühdə gözüm yoxdur. Sən məhələ tanımamsın. Bəs siz məni evdən də göndərmək istəyirdiniz axı. Amma əks nə oldu? Hələ bir Seymur da gəldi bura. Planlarımız suya düşdü, təəssüf. Amma ola bilsin ki, bu yaxınlarda siz gedəsiniz. Sən məni bu evdən göndərəcəksən? Hə. Buna gücün çatmaz. Bəs atam bilsə ki, Cəmilə Ayxana vurulub. Nə olar? Nə ağzıma gələn danışırsan. Ayxan laboratoriyanın qabağında dayanıb içəri keçə bilmirəm. Qələt eləyirsən, keçə bilmirsən. Tez keç. Həll elə də, sən bu işi həll elə də. Bir işimi yarıd, nə olar, bir işimi yarıd. Bir siz çatmırdınız. Sakitlər, sakitlər. Ay, salam, ələyküm, ələyk, salam. Necə sən davam? Yaşı. Ay, ay, ay.
iyidir. Bazar olsun, bazar. Çok sağ ol. Şey, Seymur. Seymur, şey, Cemile. Öyle sevindim, Allah hamd olsun. Merhaba. Demeli bundan sonra... Gel. Bundan sonra demeli Seymur burada işleyecek de yani. İnşallah Allah sağlam. Başa düşmedim. Ne? Nece yani burada işleyecek? Yani sen... Bilirsən axı, işçilər sonra öz aralarında danışarlar ki, Bahadır bəyin kürəkəni burada satış təmsilçisi işləyir. Yəni, bizə lazım deyil axı beləsə söhbət. Satış təmsilçisi, nə satış şey mi, nədir? Yox, elə şey yoxdur. Yəni, bu şeydir, sənə vəzirəməyə gəlir də. Yəni, sənin müavinin kimi də, yəni belə deyim ki, biləsən. Başa düşün, mən pis işləyirəm, bəyən baxa, neynirəm müavini? Yox, nə pis. Burada pis işləməndən söhbət getmir. Sadəcə olaraq, həm də sənin baxdın mənə azdır da, bir vaxt keçirir bir yerdə, mehrimanın ailə olaq, başa düşsən, hə? Sən bilirsən axı, mən evdə çox otura bilmirəm, ürəyim sıxılır, həm işdə başımı qatırdım. Hə, yaxşı, dönərdim ki, onu deyirsən. Darıxanda onda gedərik də, gedərik. Həm mənə də başımı qatarsan, inşallah. Bax, eləmə də belə. Elədim də, təsəllimdə elədim. Dünya. Lalə, qızım bunu kim eləyə bilər axı? Doğrudan, kim eləyə bilər axı bunu? Vallah, bilmirəm. Şübhələnməyə adamım da yoxdur. Axı, mən kimə neynəmişəm? Mənim uşağımın nə günahı var? İndi Ayxan ona görə oturub orada ki, kimsə yenə nəsə eləyə? Hə. Siz başa düşürsünüz, mən az qalmışdı uşağımı öldürməyə. Mən dəli olacağım, mən Ayxan... Yaxşı. Biraz da geciksəydi uşağımı öldürəcəydim mən. Yox. Günahsız. Yaxşı qızım, yaxşı, sakit ol, biraz özü vələ al. Dur, keç otağıma biraz dincəl. Yaxşı, yorulmuşsan bugün. Yaxşı. Dur bala, kömək eləyim sənə. Yavaş qızım, yavaş. Yavaş, keç bala, keç. Başımıza gələnə bax da. Nə şey var? Seymurdan xəbər var? Zəng edirəm, cavab vermir. Bəlkə polisə gedəsən. Birdən uşağın başına nəsə bir iş gələr. Şəhriyar, nə olub? Bunu ərindən soruşun, Alov. Uşağı hara göndərmirsən? Meydini almaq üçün? Sən nə danışırsan, ey? Seymur gəlmişdi bugün iş yerinə. Yanında da baxa. Deyir, day, mən burada qalacağım. Baxan yanında. Şəhriyar, biz bilirdik Seymur oradadır. Zəng elə uşaq gəlsin evə. Yoxsa başına bir iş gələcək. Nə söyləyəcək oğluma? Eşitmirsən? Zəng eləmirəm. Sən nə danışırsan? Dilara ilə Seymur evlidir. Baxa da demişdi ki, toydan sonra Seymur onun yanında qalacaq. Seymur belə qərar verib də yəqin. Belə qərar olar? Hə? Ölüm qərarı? Seymur baxan yanında qalır. Baxa nə desə ona? O ona əməl eləsə, onda Seymura heç nə olmayacaq, bildiniz? Birdən bax, dedi ki, get dayıbı öldür. O da öldürməsə. Heç fikirləşmirsən bunu? Hə, fikirləşmişəm. Bax, desə ki, get dayıbı öldür, Seymur da gəlib öldürəcək. Şəhriyar, qurban olum sənə, qurban olum, oğlumu xilas elə onun əlindən. Necə eləyim? Atası dünəndən razıdır ki, onun yanında işləsin. Deyirəm, bəlkə mən özüm danışım ondan, hə? Yola gətirərəm. Kimlə? Bahadırla. Başın xarab olur sənin. Nə bilim, dedim bəlkə. Təranə, dedim ki, yox. Bax, eşidən biləm ki, gedib onunla söhbət eləmirsən. Mən nə incim, ha? Xəbərdar edirəm. Sənə bir söz demək istəyirəm. Nigara demişəm. İstəyirəm, sən də biləsən.
oğlum ancaq sən xilas eləyə bilərsən. Seymurun... Seymurun problemi var. Sağlamlığında problemi var. İstədi. İşlən deyəsən yolunda getmir ha belə. İştəyərsən ha. Nə bilim ya. Nəcəb baxa indiyənə kim sənə yalanlığı tutmuyor. Baxa da ki görmür də işlə. Sən mənə görə narahat olma. Öz dərdi bəyan. Elə bilirsən baxa səni buraya belə gətirir. Sənin kitabın elə burada işləməklə bağlanacaq. Eşdirsən məni. İndiyənə kimi nə sənət sünət olub, hamısını yığ gətir bura. Yığ gətir deyirəm də, sən narahat olma, sənə pul verəcəm, hörmətli verəcəm. Davay tez ol, baş beynimi xarab eləmə. Görün, sənə edirəm mən. Həkim, bir söz deyim də. Sizi təbrik edirəm. Yoldaşımız da, körpəniz də sağlamdır. Mənim uşağım? Nəinki körpəniz? Hətta yoldaşımız belə sağlamdır. Baxışdım. Başa düşürəm sizi. Düz-düzə hərlənməklə bağlı müdaxilələr oldu. Amma bu keçici bir şeydi. Bundan sonra rahat əməliyyata girə bilər. Həkim... Yadımdan da çıxdı. Çox sağ olun. Buyurun. Tək övladınızla yoldaşınız sağlam olsun. Çox sağ olun. Siz sağ olun. Sağ olun. Sağ olun. Heç şey bir xumar həkim. Mən sənin başıma oynayacağam. Sağ olun, xanım. Sağ olun. Xumar həkimə yanına gəlmişəm. Xumar xanım yoxdur, işdə çıxıb. Ünvanı verə bilərsiniz mənə? Xeyr, təəssüf ki, icazə yoxdur. Bəs nə vaxt gələr? Günün ikinci yarısında. Oldu, çox sağ olun. Sağ olun. Neydi belə? Şey göndər, gündüz göndər. Kaynana, buddan ye, buddan. Yemirəm. Ah, bildim, bildim. Ha, düzeleceğim. Ne olup? Hiç ne? Yorgunum biraz da başım ağrıyor size sağlık. Ha, ferman işte. Yergin işlemeyden. Başa düşmedim.
Kulağız. Kürəkən, tamam. Sən bu ailənin üzvüsən, kürəkənimsən. O heç daha öz yerində. Amma sənə şimdi ixtiyar vermir. Cəmilə ilə bu tanımla danışasın. Başıştın. Mən işləməyə elə belə demədim ki. Mən nədim, nədim, nədim. Demək, işi təhvil alanda... Aha. Bütün sənədləri yoxladım. Aha. Cəmilə xanımın bu iş dövründə... Aha. Olan bütün sənədləri yoxladım. Bəli. 567 min kəsir var. Əli. Gələn gedən mallar Əli. Arasında. Nə var? 567 min kəsir. Sən bir gün deyil gəlmisən? Ara vurmağa çalışırsan mənim üçün? Hə? Bunun gəlişi bəlli idi. İndi mən bir gündür, iki gündür bilmirəm. Amma mən ara vurmağa gəlməmişəm burada. Sadəcə işi təhvil alanda mən hər şeyi dəqiq yoxlamalıydım ki, sabah qaynatamla aramda problem olmasın. Bir də sorsam, dəqiq yoxlamsan? 100%. Sənətlər məndədir, birazdan verəcəm. Baxa, mən başa düşmürəm. Sən mənə inanırsan, yoxsa buna inanırsan? Hesablamalara. Görəsən, bu dağılmış evdə elə haçansa yemək yiyəcəyim. Yəni, normal şəkildə, yəni, heç nəsi bu münaqişəsiz, ironiyasız şərəfə. Nədir? Ayxan, ürəyim partidir tezdir. Bilirsən, sən də, mən də, körpəmiz də bundan sonra bir yerdə yaşayacaq. Nə? Ayxan, doğrudan deyirsən? Hə, körpəmiz də sağlam doğulacaq. Sən məni sakitləşdirmək üçün deyirsən, hə bunu? Yox, valla yox. Yəni, uşaq sağlam da olacaq. Şükür. Bax, bilirdim mən. Mən bilirdim, mən uşağıma heç nə olmayıb. Mən bilirdim. Şükür, ay Allah, min şükür. Bir dəqiqə. Bəs kim eləyir bunu? Bilmirəm ki. Həkimə getdim, iş vaxtı bitmişdi. Həkimin nəyinə lazımdır bunu eləmək? Hə, həkim eləməyib, kimdirsə. Bahadur? Yox, Bahadur o hadisələrə qədər məni tanımırdı. Bizim axı başqa düşmənimiz yoxdur, Ayxan, mən qorxuram, kim eləyib bunu? Lalə, mən bu haqda düşünmək istəmirəm. İstirsən məni? Mən sizi heç vaxt tək bıraxmayacaq. Biz də heç vaxt səni tək bıraxmayacaq. Hay Allah. Sən necə ona inana bilərsən axı? Ay, Cəmilə, qurban sənə. Ay qızım, ay gözəlim, ay canım, həyatım. Neçə ildir biz bir yerdəyik, ha? Neçə ildir sən mənim həyat yoldaşımsan. Sən başa düşmürsən ki, mən sənə inanıram dünyalara qədər. Yaxşı, mənə inanırsansa, onda niyə imkan verirsən hamının yanında mənə uğru çıxartsın? Ay qız, sən bu işi eləmirsən? Yox. Rəssalam, rahat ol, mənə bax, relax, rahat ol. Qoy elə bilsin ki, bizim aramızı vurub. Mən də ona inandım. Bax, sən bir dənə sual verim, bax, məntiqlə. Bir dənə sual verim. Mən o işə nəyə görə götürmüşəm? Bilmirsən, görürsən. Mən o işə görə getmişəm ki, sabah bizim bizibil olsun, qalsın onun boynunda. Hmm. Uşaq deyirsən ki. Amma bunu mən də deyə bilərdin də. Nəysə, baxa, mən istəmirəm ki, sən mənə şübhə eləyəsən. Mən sənə şübhə.
Yaxşı, mənə həmişə inan. Mən sənə inanıram. Bütün əsəb olduma, inanırsan. Bax, rədd elə də onu evimizdən. Vaxtı var, zamanı var. Narahat olma, qoy gözümün qabağında olsun. Nə qələt edirsə gözümün qabağında olsun. Həm də ki, baxma, Dilara da yanımda olsun. Mən Dilara nə olar etibar eləyəm mənə, qurban sənə. Bunu sən bilsən neyinə, mənə bax, mənə gözəlim, mənə bax. Dünya gözəli. Sən istirahat elə, gəl istirahat elə. Mən də gəl. Yaxşı, başıma alıyor. Uzan, uzan. Uzan. İşdirsən mənim, tez bizim hesabatları aparan adamı tapırsan. Ona deyirsən ki, hər şeyi bizim istədiyimiz kimi eləyir. Heç kim heç nə bilmir. Həsən, nə qədər pul istəyir ki, qatına verirsən. Yaxşı, bir də xumarı da tap mənə. Murfan. Murfan. Buyurun müəllim. Müəllim nədir? Müəllim nədir? Müəllim. Yox, bir şey. Aparsan bu sənədə versən mühasibə. Yatıbsa oyadırsan. Deyirsən. Oldu. Başdan ayağa yoxlasın. Hesabatı gör burada yintı var ya yoxdur. Aydın oldu. Ha, bir də qulaq as. Heç kim bilməsin ha bunu. Aydın oldu. Oldu. Hadi get. Sağ olun. Sağ olun. Xumar xanım buradadır. Xumar xanım təəssüf ki, dünən yoldaşlar bir yerdə evdə qətlə yetirilib. Necə? İstəyirsiniz başqa həkimə yönləndirəm. Yox. Xanım, bilmirsiniz cinayətkar tutublar ya yox. Təəssüf ki, məlumatımız yoxdur. Çox sağ olun. Tərana, gəl gedək çörəyi. Tərana. Tərana, nə olub sənə? Nə? Nə olub axı sənə belə, hə? Heç. Necə heç görürəm axı halın o hal deyil. Tərana. Kərə yaxşı deyiləm. Nə olub dedə mənə? Nəsə bir şey olub, deyim mən bəlkə sənə kömək eləyə bildim. Boşverin. Tərhanə, dayan görüm, otur. Sən mənə heç bir kömək eləyə bilməzsin. Ay bacı, danış da, danış görüm nə olub. Qoy mən də bilim də. Qoy içim rahatlansın. Ağlama. De görüm nə olub da, Tərhanə. Bax, Tərhanə, valla söz verirəm sənə. Söz verirəm ki, məndən bir kəlmə söz bir kimsə eşitməyəcək. Bu sir ikimizin arasında qalacaq. De görüm. Sənə bir söz deyəcəm. Amma axıra kimi qulağa sonra... Yaxşı, yaxşı, de. Seymur... Sabahın xeyir. Hər vaxtın xeyir. Nə qədər yadımdadır sənə bir şey deyim. Sən elə bilirsən ki, o qurduğun gic-gic oyunlarla baxanın yanında mənim inamımı öldürəcəksən. Yaddan çıxartdığım bir şey var. Baxa, həyatı boyu məni qoyub sənə inanmaz. Yaxşı? Sən mənim nələr eləyə biləcəyim heç ağılıma gətirə bilməzsən. Ona görə də ağıllı ol. Yaxşı, mən istəsəm səni evsən, nə eləyərəm? Şəkillər. Sən şəkilləri saxlamısan ki, məni şantaj eləyəsən. Onda 50 min də batdı, hə? Təbii ki. Yaxşı.
Onda mən də gedərəm baxanın yanına, hər şeyi danışaram. Verəm ki, həyatım, sənin kürəkənin əslində sənin qızını yox, Laləni istəyir, Lalənin dərdindən dəli divanədir.